Son bölgemizi açan ben Kamil. Bugün sizlerle ne bir oyun videosuyla ne de bir training videosuyla karşınızdayım. Dostlar bugün ad günümdür, yani doğum günümdür. 3 Oktyabr əsgərliyə gedirəm. Onun haqqında da danışacağım biraz kısaca. Əvvəlcə doğum haqqında danışacağım. 18 yaşım olur dostlar. Bugünə kimi kim mənə dəstək çıxdısa, kim necədir mənə kömək etdisə bu YouTube'la çox təşəkkür edirəm. Və sizlərinizin yəni təbriklərinizə görə çox təşəkkür edirəm dostlar. Yəni mən hiç gözləməzdim ki bu qədər təbrik sözləri, yəni təbrik kommentləri gələr. Çox təşəkkür edirəm dostlar. Sizi çox sevinəm. Belə davam edin. Əskərliyə gəldikdə isə 3 oktyabr əskərliyə gedirəm dostlar. 2 oktyabr canlı yayın olacaq. Ondan sonra isə əskərliyə gedirəm. İnşallah gələrsiniz canlı yayında da məni görərsiniz axırıncı dəfə. Və hər aydan bir ya da 2 aydan bir video gələcək kanala. Kanala kim video qoyacaq? Tofiq qoyacaq. Dreamer Gamer'dan Tofiq. Onun kanalına da göz ata bilərsiniz. Yəni çox gözəl kanaldır. Oyun videoları, mənim üçün oyun videoları çəkir. Green Screen-dən qanla ilə sadəcə canlı belə deyək. Nəysə dostlar, inşallah yəni mən əskərlikdən qayıdanda siz burada olasınız. Yəni bu 1200 nəfər yenidən məni izləyər. Abunəlikdən çıxmazsınız, inşallah çıxmazsınız dostlar. Çox istərdim ki, mən əskərlikdən qayıdanda sizi elə burada gördüm, yəni yenidən YouTube-da gördüm sizi. Əgər dostlar çıxmasanız, yəni abunəlikdən çıxmasanız, mən sizə söz verirəm, daha keyfiyyətli videolar çəkəcəm, daha gözəl oyunlar çəkəcəm. Oyunlar dedikə GTA 5, Battlefield 1 kimi oyunlar çəkəcəm mütləq. Sadəcə dostlar, siz mənə dəstək verin yetər, yəni mənə başqa heç nə lazım deyil. Məni təbrik etdiyiniz üçün çox təşəkkür edirəm dostlar. Yəni nə qədər təşəkkür etsəm o azdır sizin üçün, yəni bu qədər insan, bu qədər kütlə, yəni bu vaxta qədər məni izləyibsə, bu qədər görüntümə gəlibsə kanala, nə qədər təşəkkür etsən də azdır dostlar. Məni izlədiyiniz üçün, bu il yadımda məni dəstək verdiyiniz üçün çox təşəkkür edirəm. Digər videolarda görüşmək üzrə, bay bay.